Bakıda isə məzun 2014 yarmarkası keçirilib, daha çox maraq isə bank sektırında olub. Ali təhsil həyecanı işə axtarmaqla əvəz olunur. Məzunlar ixtisaslarına uyğun iş tapmaq arzusundadır. Təhsil, gənclər və idman, həvələ iqtisadiyyat və sənaye nazirliklərinin dəstəyi ilə İqtisad Universitetində açılan əmək yarmarkasında 100-dən çox təşkilat iştirak edir. Məzun və tələbələr təklif olunan 1000-ə yaxın vakant iş yerləri, staj keçmə, təqaüd və təcrübə proqramlarından birinə sahib olmaq üçün yarışa çıxıblar. Bu yarmarkadan nə gözləyirsən bir məzun olaraq? Mən yüksək ə, ə, əmək haqqı olan iş axtarıram. Yarmarkada iştirak eləyirəm. Yəni burdan ümidim var ki Yenə verdiyim suallara cavab gələcək. Yer İqtisad Universiteti olduğundan məzunların da əksəriyyəti bu sahədə işə axtarır. Bank sektorunda ümum maraq, yəni tələbat da olduğuna görə ona görə bank sektorunu seçmişəm. Hansı sahədə işləmək istəyirəm? Daha çox bank sektorunda, iqtisadiyyat sahəsində. Niyə məhz bankdə? iqtisadiyyatın süpünmə bağladı. Həm də həvəsin bunadır. İşə götürənlər də lazimi səviyyədə işçiləri asanlıqla tapdıqları üçün seviniblər. 47 məzun artıq müraciət edir. Çox həans saylı. Hətta bank sahəsinə üzrə müraciət ediblə. Nə qədər məzun müraciət? 50-yə yaxın müraciət ediblər. Yəni elektron da müraciət edəcək. Çoxun CV-si yoxdur, onlar elektron göndərəcəklər CV-lərini. Təhsil naziri Mikayil Cabbarov, Gənclər və İdman Nazirinin müavini İntiqam Babayev, İqtisadiyyat və Sənaye Nazirinin müavini Niyazi Səfərov da stipendiyalara baş çəkir. İş və işçi qtaranlarla söhbətləşiblər.